70 il metal boru içinde yaşayan şəxs vəfat edib. Amerikalı Polio Paul 70 il metal boru içinde yaşadıqdan sonra 78 yaşında vəfat edib. 1952-ci ildə Amerika Birləşmiş Ştatlarında başlayan epidemiya zamanı 6 yaşında poliomielit xəstəliyinə tutulan Paul metal borunun içində gözlərini açıb. Polio Paul kimi tanınan adam Texas xəstəxanasında ömrünün qalan hissəsini metal boruda keçirib. Paula dəmir ağciyər yerləşdirilib, lakin uzun müddət sağ qalacağı gözlənilməyib. 1928-ci ildə Amerikalılar tərəfindən ixtira edilmiş dəmir ağciyər aparatı əzələ nəzarəti itirildikdə insana nəfəs almağa imkan verir. Cihaz 1940-1950-ci illərdə geniş yayılmış poliomielit xəstəliyinin müalicəsində istifadəsi ilə məşhurlaşıb. Polio Paul 2020-ci ildə The Guardian-a verdiyi açıqlamada boruya öyrəşdiyini deyib, yeni cihaz üçün boğazına deşik açılmalı olduğunu və bunu istəmədiyini bildirib. Hazırda isə poliomielit xəstəliyi uşaq vaxt vurulan vaksin nəticəsində bu qədər ağır fəsadlar törətmir. Xatırladaq ki, 16 mart Beynəlxalq İmmunizasiya günüdür. Vaksin həyat qurtarır.